60 yaşında bir xanım məhkəməyə boşanmaq üçün ərizə verir. Amma məhkəmə günü gəlib çatanda o məhkəməyə deyil, xəstəxanaya düşəsi olur. Çünki çanaq sümüyünü sındırır və əməliyyat olunur. Bəzi insanlar deyə bilər ki, bu təsadüfdür. Amma bizim şuuraltımız üçün heç bir təsadüf yoxdur. Əslində qadını idarə edən şuuraltı qorxular onun boşanmasına imkan vermir. Təsadüfi deyil ki, qadının sağ tərəf çanaq sümüyündə problem yaranır. Çünki sağ tərəfimiz kişi partnyor tərəfindən bağlıdır və çanaq sümüyü isə seksuallıqla, cinsəlliklə bağlıdır. İndi belə bir sual oluna bilər ki, bəs niyə şuuraltı qadını boşanmağa qoymur? Və qadın həyatına baxanda görürük ki, keçmişdə də belə bir hal yaşanmış və qadın həyat yoldaşından boşanmaq istəmiş, amma müəyyən maddi sıxıntılar, problemlər, uşaqlarla bağlı qorxulara görə bu addımı atmamışdır. Və hazırda 60 yaşına qədər bu həyat yoldaşıyla yaşayıb, onunla müəyyən çətinliklər, əziyyətlər çəkir və həyat yoldaşıyla bağlı olan qorxular artıq ona tanışdır. Amma boşansa, xarici aləmdə olan qorxuları hələ o tanımır. Və tanımadığına görə ora daha qorxunc, daha qeyri-müəyyən, daha təhlükəli görünür və şuuraltı da bunu cavab vermək üçün qadını həmən o hərəkətdən çəkindirmək üçün çanaq sümüyünü sındırır.